Salam 231 izləyicilərimiz, hər birinizi xoş gördük, dəyərli izləyicilərimiz. Növbəti masamızı sizə təqdim edirəm. Yeni masamızdır. Masamızın gördüyünüz kimi üzərində 2 ədəd bax belə gözəl yumru işləməsi var dostlar. Bax, burada da şüşə olur, altılıq, qalın, pişmiş şüşə olur, dəyərli izləyicilərimiz. Ayaq hissəsi də bax belə gözəl sızıqlı və belə bir geniş tumba ilədir, dəyərli izləyicilərimiz. Masamız bilirsiniz 25-lik MDF, üzəri CNC işləmə, dəyərli izləyicilərimiz. Oturacaqlarımızın isə kürəyi bax belə gözəl baklava işləmə, arxa hissəsi bax belə bir gözəl bantikləndir və qaşı da öz yerində, dəyərli izləyicilərimiz. Oturumu gördüyünüz kimi dik və şurupla oturum bağlanır və bot qayka ilə. Yəni bir sözlə yüksək keyfiyyətdə evinə mal almaq istəyirsənsə, bizimlə əlaqə saxlaya bilərsiniz. Bunun da istənilən rəngində istər oturacağı, istər masanı sifarişi qəbuldur. Sayda məhdudiyyəti yoxdur, dəyərli izləyicilərimiz. 6 nəfərindən tutmuş, məsəl üçün 16 nəfərliyinə kimi sifariş verə bilərsən. Bu masamızın kvadrat versiyası da var. Sən hansını istəyirsənsə, evinə hansı uyğunsa sifarişini versən, gətirib təhvil veririk. Ünvanımız hər 6-cı gün Safxoz romanında hər birinizi mağazada gözləyirik. Buradan da səhifəmizə takip atırsınız, əlaqə nömrəmizi oradan götürə bilərsiniz. Videomuzu bəyənməyi unutmayın. Sağ olun, təşəkkürümü bildirirəm.